Hər vaxtınız xeyir, Real İntervyu dasınız. Aprelin 26-sında Azərbaycan prezidenti İlham Əliyev, birinci xanım Mehrban Əliyeva, qızları Leyla Əliyeva, Cəbrayıl və Zəngilan rayonlarına səfər ediblər. Təbii ki, bu ilk səfər deyil. Bundan əvvəl də Cəbrayıl və Zəngilana bir neçə dəfə səfərlər gerçəkləşib. Ümumiyyətlə Azərbaycan prezidenti İlham Əliyev, birinci xanım Mehrban Əliyeva və qızları Leyla Əliyeva işğaldan azad olunan ərazilərə tez-tez səfər edirlər. Biz də aprelin 26-sında Cəbrayıl və Zəngilana səfər hərin müzakirə edəcəyik studiyamızın qonağı politoloq Yeganə Haciyevadır. Xoş gördük Yeganə xan. xanım. Yeganə xanım, səfərlə bağlı fikirlərinizi öyrənmək istəyirdik. E, ümumiyyətlə Qarabağ'a qayıdışın başlanğıcı olduğunu bəyan etdi prezident orada. Evet. Bununla bağlı buyurun fikirlərinizi. Əvvəlcə həm dəvətə görə təşəkkür edirəm, həm suala görə təşəkkür edirəm. Prezidentin işğaldan azad etdiyi məstarpaqlara səfərinin bir neçə aspekti üzrə şərh etmək olar həm daxili aspekt, həm də xarici aspekt. Orda səsli olan mesajlar, daxiliyə yönəlik mesajlar, cəmiyyətə yönəlik mesajlar, Azərbaycanın dostlarına və düşmənlərinə yönəlik mesajlar kimi dəyərləndirə bilərik, amma əlbəttə ən birinci səbəb, ən birinci aspekt qrucuqluğu işinə birbaşa nəzarət və prezidentin kəridə qalan 82000 ə, gərçək nə məcburi köçkünə üzr istəyirəm. Tezliklə öz torpaqlarınıza dönəcəksiniz mesajını verməsidir bir məna ilə olaraq. A, bildiyiniz kimi istər Cəbrayıl, istər Zəngilan, ə, Azərbaycanın uzun illər işğal altında ə, qalmış torpaqlarıdır və ə, çoxlu ə, ağdamdan sonra ən çox dağıdıcılıqə ermənlər tərəfindən dağıdılmış rayonlardır və baxmır ki, bu rayonlar əsri dövründə və Azərbaycanın müstəqilliyinin bərpa etdiyi dövrlərdə məs iqtisadi resurslarına görə çox öndə gedən bir ilk ilk sıralarda gedən ölkə rayonlarından biri idi. Buna baxmayaraq bu illər ərzində orada hər cür talan, ə, ekoloji terror və həmçinin yerli əhalinin, orada yaşamış insanların ə, evləri, mülki ə, insanların mülki insanın yaşaya bilməsi üçün, vətəndaşın yaşaya bilməsi üçün bütün şəraitin təmin edilməsi ilə müşahidə olunmuşdu və prezidentdə əsasən səfərlərinin m-m mesajlı səfərləri birbaşa o mesajdır ki, ə, biz quruculuqdan qəti qətiyyətlə məşğuluq və bu quruculuq ə, başqalarının xaricidə bəzi revanş güvələrin göstərmək istədiyi kimi ara sıra m-m ataşkəs demək, ara sıra terror hadisələri hansı var ki, biz bu günərdə məhz Zəngilanla bağlı sərhəddə şahid olduq. İstənilən rəhmən, bu istənilən revanşis bütün cəhtlərə rəğmən bu qayıdış baş tutacaq və biz qətiyyətlə torpaqlarımızı qorulayıq. Bu həm daxilə mesajdır, həm xarici mesajdır. Təsadüfi deyil ki, ilk işğaldan azad olmuş rayonlardan biri məs Cəbrayıl idi. Cəbrayılın işğaldan azad olması Hadrutun işğaldan azad edilməsinə bir Cəbrayılın strateji yüksəklikləri dəyək bir başarının özünü demək yol açdı. Bir çox rayonların işğaldan, fizulinin işğaldan azad olunması, Xojəvəndin işğaldan azad edilməsi hissəsinin azad olunması və əlbəttə birbaşa Zəngilanın işğaldan azad olunması üçün ə və ə, burada onu da qeyd etmək yerinə düşər ki, biz zətən torpaqlarımızın işqaldan azad olması haqqına qətiyyətimizi ilk dəfə bir neçə dəfə bu işqal ə, dövründə ə, nümayiş etdirdik. Bunlardan da biri 200 ə, 2016-cı ildə Lələtəp əməliyyatı idi ki, aslındaki biz dünyaya və həmçinin ermənilərə, həmçinin də xalqımıza belə bir mesaj verdik ki, biz qətiyyətlə torpaqlarımızı işğaldan azad eləyəcək və heç kimin bu istiqamətdə ə, bir gözdənsi olmasın. Çünki AYTİMİS qrupu uzun illər idi nizamlama konsepsiyasına son illər bir neçə dəyişikliklər etmişdi. Onlardan da biri buydu ki, artıq işğal bir faktdır və bu fakt Və, ə mövcuddude və bunula bir formada uzlaşmaq və kompromisə getmək lazımdı və elə fikirləşirəm ki, Cəbrayılın 2016-cı ildə Lələtəpə yüksəkliyinin işğaddan azad edilməyimiz həm birinci mesajı idi, həm hə. həm dediyim kimi tələkəsizlik anlamından, həm digər anlamdan. İndi hal-hazırda Cəbrayıl və Zəngilanla bağlı qrucu işləri Tezulladan sonra bildiniz ki, ikinci aeroport məhz Zəngilan'da tikilir və fizuli fizulıda tikiləcək davam edər tikiləcək, yox, artıq davam edən aeroport artıq sentyabrda istismara verəcək. Veriləcək. Ondan sonra isə Zəngilan'da tik -tik tikəcəyimiz aeroport nəzərdə tutulur və təsəvvür edin ki, bu ə, bu qədər strateji bir regionda, Cənub Qafqaz regionunda bu qədər strateji bölgədə bir ə, lojistik hub belə də qlojeistik bir nəqlət, kommunikasiya xəttinin bir bəndi olacaq. Məsələn, onadakı zəngivanı həm dəmir yol xəttindən keçir, həm ikinci avtomobil xətti oradan keçir. Həmçində indi aeroport olacaq. Və bu nə deməkdir əslında? Bu, burada onu da xatırlatmaq istəyirəm ki, Günayər prezident həmçinin dünyaca çox məşhur yük daşımalarda aparıcı şirkətin rəhbəri ilə görüşmüşdü və Orda əsas mesajlardan biri də buydu ki, ə, torpaqda torpaqlarımızın çıxaldan azad olması olun ilə regionlarda, bu bölgələrdəki imkanların daha inkişaf etməsi, biz həmçinin yeni təyyarələr alacağıq. Bu təyyarələr və ümumiyyətlə bu öz-quruculuq işi daxildən başqa daha öncədə qeyd etmişdim ki, daxildə ə, 800 min ə, uzun illərdir sərhədlərindən qaç məcburi köçgünlərdən kənarda, həm də xaricdə biznes dairələrinə, həm də xaricdə təlqəsizlik dairələrinə bu regionla artıq hər şey aydındır. Bu regionda sülh və təlqəsizlik və stabillik inkişaf edəcək və bu ə, prosesə fayda vermək istəyən hər kəs bu prosesdən faydalanacaq mesajı əvəllər prezidentin məsəfərlərinin xarici yönəlik mesajlarının analizisini məsəl tutur. Əni ilə məsəl Cəbrayil ilə bağlı mən onu qeyd etmək istəyirəm ki, yəqin ki, prezidentin Cəbrayılda olması, İranla Azərbaycan sərhədində, Dostuq sərhədində mesajlarını xatırlırsınız. Bu ümumiyyətlə Cəbrayil səfərlərini əricə bir təhlil etmək olar. Cəb Cəbrayil səfərində daxilə yönəlik mesaj, dediyim kimi, xariciyə dostlara yönəlik mesaj, xarici təlqəs idiq dairələrinə göndərilən mesaj, həmçinin belədək revanşist güvərlərə olan mesajlardan. Bütün səfərlərin ana xəttini bir çox mühüm bir bənd tutur. Bu da ondan ibarət ki, qürurçuluq qətiyyəti davam edəcək. Bu ondan ibarət ki, Azərbaycan bu regionda kimin bu regionda nə planının olmasına asılı olmayaraq revaşist güvələrə kimlərin hasil dəstəkləri verməsindən asılı olmayaraq planlaşdırdığı bu hadisələ bu prosesləri davam etdirəcək. Aha. Eee, İlkan Xanım, Ümmetlə Azərbaycan prezidenti bilirsiniz ki, orada olanda söylədi ki, Ermənistanda e bəz başqaldı revanşist qüvvələr var ki, onlar ərazi e iddiasındadılar. E Xəbərdarlıq etdi ki, belə bir ümmetlə e çirkin əməllərlə əl çəkməsələr, onlar üçün pis olacaqdı. Bununla bağlı fikirlərinizi də öyrənmək istəyərdik. Məsələ ondadı ki, prezidentin Mas, Zangilan və Zəngəzur ayaxın bölgələrə səfəri həmişə qarşı tərəfdə çox böyük narahatlıqla izlənir Ermənistan nəzərdə tutulur. Yəni ki, sizin də diqqətinizdən qaçmayıb ki, bundan öncəki səfərdə Məz Cəbrayil və digər səhəlləri, regionları, Zəngəzur ayaxın bölgə deyək. Səfərlərində mən Səhris gün, hətta mesaj səsləndirəndə prezident biz Zəngəzura qaydadacağıq, mənəvi qaydadacağıq mesajını verəndə, qarşı tərəfdən Ermənistanın baş naziri Səhris gün qaçaqaça Zəngəzura getdi. Və daha sonra orada necə qarşılaşdı, onu necə qarşıladılar, hansı mesajlar verdilər. Ümumiyyətlə prezidentin Azərbaycana yönəlik, Azərbaycanda cəmiyyətə yönəlik verdiyi mesaj ların Ermənistanda cəmiyyəti hansı səviyyədə pərəkändə hala saldığı və lərzəyə gətirməsi bir fakt olaraq biz hamımız izlədik. Məsələ ondadı ki, Zəngəzur Zəngəvənd dediyimiz kimi Zəngəzurla sərhəd, həmçinin 10 Noyabr razılaşmasında açılacaq iki strateji kommunikasiyanın biri ilə sərhəd və nəyə görəsə məs Ermənistan tərəfinin çox dirəniş göstərməyə çalışdığı, yəni onların hər hansı bir dirənişinin əhəmiyyəti ə istisna edirəm ona görə ki, razılaşma yüksək səviyyədə hər üç ölkə tərəfindən razılaşılıb və imzalanıbdı. Ermənistanda Ermənistanda baş nazir Nikol Paşinyan öz adından deyil, Ermənistan dövləti adından bu razılaşmalara, bu kommunikasiyaların açılmasına imza atmışdı və bu kommunikasiya, yəni bizdə də daxilində bəzən olur göstərməyə çalışırlar ki, ola bilsin Ermənistandakı bəzi oponent qruplar belə deyək, Ermənistandakı bəzi ə rəvanşist güvələr ə, elə ola bilər ki, onlar hakimiyyətə gəlmiş ola bilərlər Ermənistanda və yaxud da ə, bu 10 noyabr razılaşmasından hər hansı bir narahatlıq və onun bir formada ə, aradan qaldırılması kimi cəhətlər ola bilər. Bu istisna bir mənalı. Məsələn, ondadakı burda 10 on, noyabr razılaşması bir mənalı burda ən Birinci faydası məhz Ermənistanadır, bizim torpaqları işğaldan azad etməyimizdən kənarda. Niyə faydası? Ona görə ki, ən azından ə, ordusunun yerdə qalan, darmadağın edilmiş ordusunun yerdə qalan hissəsinin də sıradan çıxarılmasını və Ermənistanı bir dövlət kimi total ə, kolapsdan xilas etdi 10 noyabr razılaşması bir mənalıdır. Çünki ordana beş verdiyini biz hər gün izləyirdik və Azərbaycan həm də baxmayaraq düşməndə olsa Ermənistan tərəfi Azərbaycan prezidenti Cənubi Qafqazda ümmi bir sülhün tərəfdarıdır və Cənubi Qafqazın hissəsi olduğu ümmi bir qlobal sülhün tərəfdarıdır. Öz fəaliyyət dövründə həmişə bu istiqamətdə, yəni bu uzun dövrlük prezidentliyi olduğu dövrdə həmişə mövqeyinin ən əsas hissəsini məs o mövqeyə tutur ki, regionda sülh Global səviyyədə sülh, ə, Azərbaycanın istə reyonda istə r global səviyyədə sülhdə rolu və ə, Azərbaycanın faydası. Bu istiqamətə əlbəttə Azərbaycan da Cənubi Qafqazda bir dövlətin düşməni də olsa tamamilə sıradan çıxmasında maraqlı deyildi. Niyə maraqlı deyildi? Məsələ ondadı ki, daha sonra bu qarşı tərəfi istifadə etmək istəyən qüvələrə əks arqumentlər verə bilərdi, həm də beynəxalq hüquqda bir alayış var. Onlar da BMT-nin tam hüquqlu bir subyekti idilər və biz biz torpaqlarımızı işğaldan azad etmək, öz ərazilərimizdə öz hüquqi varlığımızı, mövcudluğumuzu Azərbaycan dövlətinin mövcudluğunu bərpa etmək istəyirik. Bizim heç kimlə işimiz yoxdur və o izləndən də dediyim kimi sizin gəldiyiniz kimi prezidentin səfərləri qarşı tərəfdə bu qədər həm qısqancılıq, həm nə rahatlıq, həm də gözlənti ilə izlənir. İndi prezidentin məzəngə Zəngilanə səfəri və orada ikinci hava limanının işğaldan azad etdiyimiz regionda, ikinci ayır bölgedə, ikinci hava limanının təmərgoyma məsələsi və orada səsləndirdiyi mesajlar yenə də daha öncə sadaladığım və təkrar çıxılara yol vermək istəmədiyimiz istiqamətlər üzrə mesajlar idi. Amma ən strategiyası əsas məqam nə üçün vacib idi? Məsələn, ondadakı Belə bir yanaşma var ki, ə, sülh istəyirsənsə mütləq müharibəyə hazır olmalısan. Və Azərbaycan da uzun illər biz ə, dünya praktikası onu göstərir və Azərbaycan da bundan istisna deyil. Ə, bəzən bir dövlətlərin sülh, bərbər, stabil yaşaması və regionda sülh istəməsi azdır. Bunu hamının istəməsi vacibdir. Və əgər biz ə, belə bir strateji regionda, belə bir qonşu ilə yaşayırıqsa, biz qonşunu istənilən halda sakitləşdirmək və əşulları həmişə hazır olmalıdır və prezident də bu istiqamətdə çox maraqlı mesajlar verdi ki bizə bundan öncə Kikimiz Yangilanda Rusiya sülmaramları çox maraqlı bir açıqlama verdilər və mən anlayıram ki, istər Azərbaycan, istər Rusiya tərəfi bu prosesi qoruma və inkişaf etdirmə istiqamətində mövqe tutmuşuq biz Ermənistanın bəzi dairələrindən fərqli olaraq və onlar dedilər ki, içkili bir neçə əskərin təxribatı idi, amma nəzərə alınsa ki, o təxribat məs prezidentin bizə gəzərə qaydadacağıq və bu qayd mə Ermənistanda göstərilməyə çalışdığı kimi belədək intervensiya deyil, mənəvi qaydış və ki, əsində onlar oralar bizim tarixi torpaqlarımız və tarixi mədəni bağlılığımız olan hər bir Azərbaycanlının mənəvi bağlılıq olduğu bir bölgədir. O izdən ora qaydacağıq və bizim orada müjdəluğumuz o bu şərtlər altında sədadağınız şərtlər altında mövcudluğumuzu heç nə qarşılaya bilməyəcək, önləyə bilməyəcək mesajı çox narahatlıqla izləndim qarşı tərəfdə və bu təxribatlar oldu. Mən ə, bu proses davam etdiyi bir dövrdə ki biz ə, bu prosesin ə, hərbi siyasətini könəşdirmişik, siyasi və hibrid siyasətinə qoymuşuq. Azərbaycan üçün Azərbaycanın bölgədə mövcədi daha öncədə sadaladığım məqamlardan bəllidir, amma bunəramən qarşı tərəfin və qarşı tərəfin hibrid alətlərlə istifadə etməyə çalışan kənar qüvvələrin bu regionda təhribatları var olub və olacaq. Və Azərbaycan da buna hazırdı və bunu da cəmiyyətimiz ə, görüş suruda falan hadisə oldu. Bəli. Kimi ə, bu qədər həssaslıqla yanaşmaq lazım deyil. Yəni də sonda ə, bu qədər ə, çox səbirli dövrdür də. 44 günük müharibə ərzində onları darmadağın etmişik sözün əsl mənasında, torpaqlarımızı bərpa etmişik. Əlbəttə qarşı tərəfdə cəhdlər edəcək. Yeganə həm də biz sərhədlərdən də danışdıq. Bilirsiniz ki, Cəbrayılda Dövlət Sərhəd Xidmətinin hərbi hissəsinin açılışında prezident iştirak edərkən Azərbaycan-İran sərhədlərinə toxundu. Ümid edirəm bu dostluq sərhəddinin əhəmiyyətindən istəyərdim danışaq. Ən əsası İran Azərbaycanın çox böyük mənavi və tarixi bağlılığı olan bir ə, qonşusudur. Tariximizdə müxtəlif əsərlərində narahatlıqlarımız və yaxınlıqlar belədək də mövcud şərtlərinin altında hər cür ə bağlığımız mövcud olmuşdur və həmçinin bizim orada çox milyonlu bir etnik azərbaycanlılar yaşayır. Və biz tarixi və mədəni bağlılıqdan kənarda həm də onlarla bir bu istiqamətdən çox bir bağlığımız mövcuddur. Həmçinin Azərbaycanın İranla sərhədlərinin hamısı Azərbaycan-İran sərhədlərində məs hər iki tərəfin inkişafına yönəlik bir formatda formalaşıb. Tarixən bu belə olub. Məsələn, bizim cənub rayonlarımızda İranla sərhədlərimiz hər iki tərəfin istər o tərəfin, istər bu tərəfin əhalinin bir-biri ilə sıx təmasda olduğu, alveriati, alveriati tijari əlaqələrin formalaşdırdığı və nəhayət regionda yük daşımalarda əhəmiyyətli bir xətlərdir və bundan belə yeni bir ə, xəttin belə açılması əlbəttə bizim münasibətlərimizi daha da yaxşılaşdırmağa stimul verən və həmçinin ə, bizim qarlıqlı cənub, şimal daşımalarında yeni bir imkanlarımızı ə, ə, genişləndirir ki və bu əlbəttə sülhə, dostluğa və stabil bir xidmət etməlidir. Mən elə fikirləşirəm ki, biz Azərbaycan abostlik amətə mesajlarımızı vermişik və prezident səsləndirib Xarici İşlər Nazirliyi, həmçinin də qarşı tərəf isə 44-ün müharibə ərafəsində bax məraqib müəyyən dairələr İran həm də Azərbaycanın kənarda ermənlərin kompakt yaşadığı bir bölgədir və müəyyən istərsilahat axınmalarında və s. Rusiya kimi həmçinin İranı da ad ağlamışdı. Amma ümmi dövlətin mövqeyi bundan ibarətdir ki, biz qarşılıqlı sülh şərtlərində yaşamalıyıq. Qarşılıqlı sülh şərti hər ikimizin inkişafına dövlət olaraq fayda verməlidir vətən cəmiyyət olaraq istər İran'da, istər Azərbaycan'da, məs bu istiqamət üzrə cəmiyyəti kökləməlik, həm bu cəmiyyət quruculuğunda iştirak edən kəsim hər ikə ölkədə, həmçinin də dövlət və qiheti və s. digər. Amma əlbəttə baxın, bu regionda sül nə deməkdir? Bu bölgədə sül, təsəbbülük nə deməkdir? İnkişaf deməkdir. İnkişaf da rəqabət deməkdir, inkişaf həmçinin yeni uğur və hər mənada inkişaf deməkdir və gözəl gələcək deməkdir. Əlbəttə bu regionun belə çiçəkləməsindən narahat olan dairələr var və bu dairələrdə İranla da bağlı, Azərbaycanla da bağlı müəyyən planları var və biz o planları görmüşük, həmişə də izləmişik və izləyirik də. Amma sırf prezidentin də qeyd etdiyi kimi İranla yeni ə, sərhəd xəttimiz və yenizə stada belədək və bu burda olacaq Azərbaycan sərhəd xidməti və gömrük xidməti ki, onların hamısı planlaşdırılır orada qurulması Azərbaycan dövlətinin ə, digər bütün sərhədlərdə tətbiq etdiyi tə, ə, sistemlər odur da tətbiq olunacaq. Bu yenə də prezidentin 344 günlük mübaribədən sonra gəldiyi iki dostluq ə, ə, sərhədi olan dostluq əm xodavarın körpüsünü nümayiş nümayiş karına göstərərək o sərhəd o körpü dostluq körpüsü idi və biz ə, elə fikirləşirəm ki, də hər iki ölkədə bu istiqamətdə ə, böyük potensial var və bu potensialı biz maraqlı istifadə etməyə İranla Azərbaycan niyə həm də dostluq və qardaşlıq, həm də ticarət, həm də digər sərhədlərdən şərhlərdən vacibdir? Ona görə ki, İran Azərbaycan vasitəsilə həm də Avropaya yeni çıxış əldə etməkdə maraqlıdır. Bu digər İranın digər çıxışlarından səmərəliyinə görə İrana daha faydalıdır və Azərbaycan da dost İran üçün bu şərt gərdi, yaratmaqda maraqlıdır. Ümumiyyətlə Azərbaycan Sülhparvar və əstəbilik üçün çalışan Azərbaycan xalqı Sülhparvar və əstəbilik üçün çalışan bir xalqdır. Biz qurucu xalqı, quruculuğumuzu Daşqadan azad etdiğimiz torpaqlarda çox qısa bir müddətdə ə, regionda müasir kənd, rayon və ümumiyyətlə müasir 21-ci əsrin müasir kəndinin necə olmağını bir nümunəsini göstərəcək. Çox sağ olun Yegani xan, təşəkkür Teşekkür edirəm de. ki, gəldiniz, suallarımızı cavablandırdınız. Çəkdiyəm dəvətə görə, çox sağ olun. Biz aprelin 26-sında Azərbaycan prezidenti İlham Əliyev, birinci xanım Mehrban Əliyeva, qızları Leyla Əliyevanın Cəbrayıl və Zəngilan'a səfərlərindən və səfər çərçivəsində prezidentin yenidən qurma ilə bağlı verdiyi tapşırıqlardan danışdıq. Studiyamızın qonağı isə politoloq Yegani Hacıyev idi. Sağ olun.